Prezident İlham Əliyev Xocavənd rayon istimaiyyətinin nümayəndələri ilə görüşündə ermənilərin Hadrut'a göndərdiyi diversiya qrupundan danışıb. Dövlət başçısı bildirib, müharibə başa çatandan sonra Ermənistanın Şirak vilayətindən keçmiş Hadrut rayonunun bəzi kəndlərinə xüsusi diversiya qrupu göndərilmişdi. Onlar noyabrın sonlarında Laçın dəhlizindən keçərək bu bölgələrə daxil oldular və bildiyiniz kimi tərk silah edildilər, həbs olundular. Cinayət törətməmiş hərbiçilər geri qaytarıldı. Cinayət törətmiş hərbiçilər, diversantlar artıq məhkəmə qarşısında cavab verməli oldular. Yəni, onu demək istəyirəm ki, hətta müharibə başa çatandan, Ermənistan kapitulyasiya aktını imzalandıqdan təxminən 20 gün, 2 həftə sonra onlar yenə də Hadrut'a hücum etməyə çalışdılar. Amma Azərbaycan silahlı qüvvələri lazımlı addımları atmışdı.